Gəncə şəhəri Əbdulla Gəncəvi küçəsində Vaz markalı avtomobillə Volqa toquşub. Nəticədə 4 nəfər xəsarət alıb. Yaralanan 51 yaşlı Yunnar Məmmədova, 43 yaşlı Məhəbbət Məhərrəmova, 30 yaşlı Ruslan Ələskərov, 29 yaşlı Aynur Məmmədova Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına aparılıblar. Vəziyyətləri orta ağırdı. Faktla bağlı araşdırmalara başlanılıb. Jalə Bayramlı, İlham Məmmədzadə, Səs TV, Gəncə.